Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva və İtaliya Senatının sədri Maria Elizabetta Alberti Casellati konfransın açılışında iştirak etdilər. Konfransı açan İtaliya Senatında İtaliya-Azərbaycan parlamentlərarası dostluq qrupunun rəhbəri Rossana Boldi Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi ilə bağlı keçirilən bu konfransın əhəmiyyətindən danışdı. O, İtaliya-Azərbaycan əlaqələrinin çox yüksək səviyyədə inkişaf etdiyini bildirdi və ikitərəfli strateji əməkdaşlığın önəmini qeyd etdi. İki ölkə arasında əlaqələrin hər bir sahədə inkişaf etdiyini deyən Rossana Boldi, Azərbaycan-İtaliya münasibətlərinin inkişafında birinci vitse-prezident Mehriban Əliyevanın rolunu xüsusi vurguladı. O, Heydər Əliyev fondu tərəfindən İtaliyada həyata keçirilən layihələrin bu ölkənin mədəni irsinin qorunması baxımından önəmli olduğunu söylədi. İtaliyada bu cür əhəmiyyətli konfransın keçirilməsinin önəmini qeyd edən İtaliya Senatının sədri Maria Elizabetta Alberti Casellati, Azərbaycan Xalq Cümhuriyyətinin 100 illik yubileyinin İtaliyada qeyd edilməsinin onlar üçün şərəf olduğunu bildirdi. Maria Elizabetta Alberti Casellati diqqətə çatdırdı ki, həmin binada bu il 70 illik yubileyi qeyd edilən İtaliyanın konstitusiyası imzalanıb. Azərbaycan-İtaliya əlaqələrinə toxunan Maria Elizabetta Alberti Casellati ölkələrimiz arasındakı münasibətlərin qədim tarixinin olduğunu söylədi. Heydər Əliyev fondunun İtaliya üçün xüsusi əhəmiyyətə malik tarixi mədəni abidələrin bərpası ilə bağlı həyata keçirdiyi layihələrdən danışan senatın sədri, Azərbaycanın birinci vitse-prezidenti, Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyevaya iki ölkə arasında mədəni əlaqələrin inkişafındakı roluna görə təşəkkür etdi. Senatın sədri Azərbaycanın Avropanın enerji təhlükəsizliyindəki rolundan, bugün iki ölkənin gəncləri arasında gözəl münasibətlərin formalaşdığından danışdı. Maria Elizabetta Alberti Casellati terrorizmin və ekstremizmin cərəyan etdiyi bir dövrdə təhlükəsizliyin təmini üçün ölkələr və xalqlar arasındakı əlaqələrin möhkəmləndirilməsinin əhəmiyyətinə toxunaraq, Qərb və Şərq arasında körpü rolunu oynayan Avropa İttifaqının önəmli tərəfdaşı İtaliyanın tarixi dostu olan Azərbaycanın bu istiqamətdəki rolunu xüsusi vurguladı. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva konfransda çıxış etdi. Hörmətli İtaliya Respublikasının Senatının sədri xanım Casellati, hörmətli tədbir iştirakçıları, xanımlar və cənablar, əziz dostlar, mən sizi hamınızı səmimi qəlbdən salamlayıram. İlk növbədə İtaliya Senatında Azərbaycana həsr olunmuş tədbirin keçirilməsində bizə dəstək göstərdiyinizə görə, xanım sədir, sizə dərin minnətdarlığımı bildirirəm. Bugünkü konfrans ölkəmizin taleyində çox əhəmiyyətli bir hadisəyə həsr olunub. 100 il bundan əvvəl müsəlman aləminin ilk demokratik respublikası Azərbaycan Xalq Cümhuriyyəti yaradılmışdır. Azərbaycan Xalq Cümhuriyyəti cəmi 2 il davam etdir. Biz fəxr edirik ki, hələ 20-ci əsrin əvvəllərində Azərbaycan xalqı mütərəqqi və azadlıq ideyalarını əsaslanaraq öz müstəqilliyini əldə etmişdir. Qısa zamanda Azərbaycan Xalq Cümhuriyyəti ölkəmiz üçün çox vacib olan addımları atdı. Azərbaycanda demokratiya institutları formalaşmağa başladı. Çox millətli parlament fəaliyyətə başladı. 200-dən çox ölkə üçün çox vacib qanunlar qəbul edildi. O cümlədən Azərbaycan qadınlarına səs vermə hüququ verildi. Müsəlman qızları üçün ilk dünyavi məktəb açıldı. Azərbaycan dövlətinin bayrağı təsis oldu. Milli ordumuz yarandı. Əfsuslar olsun ki, gənc respublika cəmi 23 ay yaşadı. Ölkəmiz ciddi geosiyasi problemlərlə üzləşərək müstəqilliyini itirdi. 1991-ci ildə Azərbaycan öz müstəqilliyini bərpa etdi və Azərbaycan xalqı öz ölkəsinə, öz taleyinə sahib oldu. Azərbaycan Xalq Cümhuriyyəti ölkəmizin dövlətçiliyinin əsaslarının təməlini qoydu. Bugün Azərbaycan dövləti və Azərbaycan xalqı Azərbaycan Xalq Cümhuriyyətinin qurucularının xatirəsinə böyük hörmətlə yanaşır və 100 illik yubileyə həsr olunmuş tədbirlər ölkəmizdə və Azərbaycana tərəfdaş olan ölkələrdə keçirilir. Azərbaycan müstəqilliyini bərpa etdikdən sonra İtaliya-Azərbaycan əlaqələri çox uğurla inkişaf edir. Parlamentlar arası dostluq qrupları, hökumətlər arası komissiya fəaliyyət göstərir. 2014-cü ildə İtaliya ilə Azərbaycan arasında strateji tərəfdaşlıq haqqında birgə bəyannamə qəbul edilmişdir. Siyasi dialoq çox yüksək səviyyədə inkişaf edir. Azərbaycan Respublikasının prezidenti dəfələrlə İtaliyada rəsmi səfərdə olmuşdur.
Bu ilin iyul ayında İtaliya Respublikasının prezidenti cənab Mattarella Azərbaycanda səfərdə olmuşdur. Bu tarixi bir hadisədir, çünki İtaliya Azərbaycan əlaqələrinin tarixində ilk dəfədir ki, İtaliya Respublikasının dövlət başçısı ölkəmizdə səfərdə olmuşdur. Səfər çox uğurla keçdi və əminəm ki, ikitərəfli münasibətlərimizin möhkəmməsinə öz töhfəsini verməkdədir. Ölkəmizdə səfərdə olan zaman cənab prezident, cənab Mattarella məni böyük xaç kavaleri ordeni ilə təltif etdir. Bu mənim üçün böyük şərəfdir və fürsətdən istifadə edərək mən bir daha cənab prezidentə öz dərin minnətdarlığımı çatdırmaq istəyirəm. İqtisadi əlaqələrimiz çox gözəl müsbət dinamika göstərir. İtaliya Azərbaycanın ən böyük ticarət tərəfdaşıdır. Azərbaycanda 95 İtaliya şirkəti fəaliyyət göstərir. Onlar müxtəlif sahələrdə həm özəl sektorla, həm dövlət qurumları ilə işbirliyi yaradıblar. Xidmət, ticarət, nəqliyyat, kənd təsarrufu və digər sahələrdə çox uğurlu işbirliyi yaradılıb. Bu ilin iyul ayında Azərbaycan və İtaliya prezidentlərinin iştirakı ilə Sumqayıtda Sokar Polimer layihəsi çərçivəsində polipropilen zavodunun açılışı olmuşdu. Bu zavodun ikincisinin padraçısı İtaliyanın Mer Teknimont şirkəti olmuşdu. Cari ilin fevral ayında Mer Teknimont şirkəti ilə Azərbaycan Dövlət Neft şirkəti arasında Heydər Əliyev adına Bakı Neft emalı zavodunun modernizasiya və yenidən qurulması haqqında müqavilə bağlanmışdır. Təkcə bu layihələrin ümumi dəyəri 2,5 milyard dollar təşkil edir. Mer Teknimont şirkətinin həcmi bu layihələrdə 1,3 milyarddır. Bu rəqəmlər bir tərəfdən Azərbaycanla İtaliya arasında olan iqtisadi əlaqələrin miqyasını, digər tərəfdən ölkəmizdə mövcud olan iqtisadi inkişafın dinamikasını və miqyasını göstərir. Azərbaycanda son 15 ildə iqtisadiyyat 3,2 dəfə artmışdır. Ölkəyə 250 milyard investisiya qoyulmuşdur. Bu investisiyaların təxminən yarısı xarici investorlar tərəfdən ölkəmizə gətirilmişdir. Azərbaycanın xarici borcu ümumdaxil məhsulun cəmi 20%-ını təşkil edir. Biz sosial yönəmli siyasət aparırıq. Son illər ölkəmizdə işsizlik kəskin şəkildə inmişdir və cəmi 5% təşkil edir. Yoxsulluq təxminən 50%-dan 5,4%-a düşmüşdür. Davos Dünya İqtisadi Forumu Azərbaycanın iqtisadiyyatını rəqabət qabiliyyətliyinə görə dünyada 35-ci yerə layiq görmüşdür. İnklüziv inkişaf indeksinə görə Azərbaycan inkişaf edən ölkələr arasında 3-cü yerdədir. Bütün bu göstəricilər onu göstərir ki, Azərbaycanda çox sabit vəziyyət yaranıb həm iqtisadi, həm siyasi baxımdan. İnvestisiyalar üçün çox gözəl mühit var və biz İtaliya şirkətlərini ölkəmizə dəvət edirik mövcud olan şəraitdən istifadə etmək üçün bütün qapılar açıqdır. Azərbaycan regionun aparıcı dövlətidir. Bütün iri miqyaslı layihələr Azərbaycanın təşəbbüsü və Azərbaycanın iştirakı ilə həyata keçirilir. Ötən ilin oktyabr ayında Bakı-Tbilisi-Qars dəmir yolunun rəsmi açılışı oldu. Bu dəmir yol istifadəyə verildi və bu Avropa ilə Asiyanı bağlayan ən qısa yoldur. Ölkəmiz Avropanın enerji təhlükəsizliyinə öz töhfəsini verməkdədir. Azərbaycan öz tərəfdaş ölkələri ilə Cənub Qaz Dəhlizi layihəsini uğurlu icra edir. Bu ilin may ayında layihənin Bakıda rəsmi açılışı oldu. Layihənin böyük hissəsini təşkil edən TANAP boru kəmərinin açılışı bu ilin iyun ayında Türkiyənin Əşki şəhərində baş vermişdir. Ümumi dəyəri 40 milyard dollar olan
bu layihə Azərbaycan qazını Avropaya nəql edəcək. Azərbaycan sülhsevər, qədim sivilizasiya, qədim mədəniyyətə və tarixə malik olan bir ölkədir. Ölkəmizdə heç zaman dini və milli qarşı durmalar olmayıb və bu gündə yoxdur. Əsrlər boyu Azərbaycanda müxtəlif dinlərin, mədəniyyətlərin, millətlərin nümayəndələri sülh qarşılıqlı hörmət şəraitində yaşayıb. Təsadüfi deyil ki, bu gündə Azərbaycan dünyada multikulturalizm mərkəzlərindən biri kimi tanınır. Ölkəmizdə mütəmadi şəkildə multikulturalizmə həsr olunmuş beynəlxalq forumlar, mədəniyyətlər arası diyaloq forumu keçirilir və Azərbaycanın bu təşəbbüsü BMT, UNESCO, ISESCO kimi mötəbər beynəlxalq təşkilatlar tərəfindən çox yüksək qiymətləndirilir və dəstəklənir. 2008-ci ildə Avropa Şurasına və İslam Əməkdaşlıq Təşkilatına üzv olan ölkələrin mədəniyyət nazirlərinin görüşü Bakıda keçirilmişdir. Bu təşəbbüsə Bakı prosesi adı verilmişdir. Bakı prosesi bu il 10 illiyini qeyd edir. Bu proses davam edir və millətlər və xalqlar arasında səmərəli diyaloqun qurulmasına xidmət edir. Azərbaycan sülhsevər ölkədir. Biz qonşularımızla və digər dövlətlərlə siyasətimizi qarşılıqlı maraq və qarşılıqlı hörmət əsasında qururuq. Lakin təəssüf hissi ilə qeyd etməliyəm ki, artıq 25 ildən çoxdur ki, Azərbaycan xalqı qonşu Ermənistanın işğalçı siyasətindən əzab çəkir. Bu siyasətin nəticəsində ölkəmizin beynəlxalq səviyyədə tanınmış ərazisinin 20% işğal altındadır. 1 milyon soydaşımız məcburi köçkün və qaçqın vəziyyətində yaşayır. Təkcə Xocalı faciəsi nəticəsində bir gecə ərzində 600-dən çox günahsız insan, o cümlədən qadınlar, uşaqlar, yaşlılar vəhşicəsinə öldürülmüşdür. Mindən çox insan itkin düşmüşdür. 14 ölkə Xocalı soyqırımını rəsmən tanıyıb. BMT Təhlükəsizlik Şurası tərəfindən qəbul edilmiş 4 qətnamə erməni silahlı qüvvələrinin işğal olunmuş ərazilərdən dərhal və qeyd şərtsiz çıxarılmasını tələb edir. Lakin Ermənistan beynəlxalq hüquq normalarını kobudcasına bozaraq işğalçı siyasətini davam edir. Bir də qeyd etmək istəyirəm ki, Azərbaycan sülhsevər ölkədir. Biz danışıqlar aparırıq. Biz hesab edirik ki, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi beynəlxalq hüquq normalı əsasında öz həllini tapmalıdır. Azərbaycanın ərazi bütövlüyü bərpa olunmalıdır. Dağlıq Qarabağ və ətrafında yerləşən 7 region işğaldan azad olmalıdır. Bütün qaçqınlar və məcburi köçkünlər öz doğma yurdlarına qayıtmalıdır. Ümidvaram ki, İtaliya ATƏT-in fəaliyyətdə olan sədri kimi münaqişənin həllində böyük rol oynayacaq. Əziz dostlar, mən bir daha qeyd etmək istəyirəm ki, sizin gözəl Roma şəhərində olmağıma, yenidən olmağıma çox şadam. Mən böyük məmnuniyyətlə qeyd etmək istəyirəm ki, bizim əlaqələrimiz, siyasi, iqtisadi və humanitar əlaqələrimiz çox yüksək səviyyədə inkişaf edir. Xüsusən humanitar sahədə olan əlaqələri mən qeyd etmək istəyirəm. Xanım Sədr bu haqda söylədi. Hesab edirəm ki, insanları və xalqları bir-birinə daha yaxın edən, daha dost, mühit yaradan məhz humanitar sahədir, elmdir, mədəniyyətdir, təhsildir və bu sahədə biz böyük nailiyyətlər əldə etmişik. Mən bir daha böyük məmnuniyyətlə qeyd etmək istəyərdim ki, bizim münasibətlərimiz müsbət dinamika ilə inkişaf edir və xalqlarımız arasında olan dostluq münasibətləri əminəm ki, bundan sonra da güclənəcək. Bir daha mən sizin hər birinizə bu tədbirdə iştirak etdiyinizə görə və qonaqpərvərliyinizə görə dərin minnətdarlığımı bildirirəm. Çox sağ olun.
konfrans panel iclaslarla davam etdirildi. Çıxışlarda tədbirin əhəmiyyəti qeyd edildi. Azərbaycan Xalq Cümhuriyyətinin qısa müddət ərzində atdığı mütərəqqi addımlardan ətraflı bəhs olundu. Bildirildi ki, Azərbaycan Xalq Cümhuriyyəti ölkəmizdə dövlətçilik ənənələrinin formalaşmasında mühüm rola malik olub. 100 il bundan əvvəl formalaşan Azərbaycan parlamentində müxtəlif millətlərin nümayəndələrinin təmsil olunması mühüm addım kimi qiymətləndirildi. Çıxışlarda İtaliya-Azərbaycan əlaqələrinin müxtəlif sahələrdə inkişaf etdiyi bildirildi. Heydər Əliyev fondunun ikitərəfli münasibətlərin inkişafına töhfəsi qeyd edildi. Sonda Azərbaycan Xalq Cümhuriyyəti haqqında qısa film nümayiş olundu. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva Justiniani sarayındakı konstitusiya, qırmızı və güzgülü zallarda oldu. Bu bina İtaliyanın paytaxtı Roma şəhərinin ən qədim və tarixi tikillərindəndir. İtaliyanın ilk konstitusiyası məhz bu sarayda imzalanıb. Daha sonra Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın şərəfinə İtaliya Senatının sədri Maria Elizabetta Alberti Casilati tərəfindən rəsmi nahar verildi.